Kürdəmirdə 3 nəfərin xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Dilqəm Nadirov idarə etdiyi Mercedes markalı avtomobillə dönmə əməliyyatı edərkən VAZ-2106 markalı avtomaşınla toquşub. Nəticədə avtomobilin sürücüsü və iki sərnişini Əvəz Səmidov, onun həyat yoldaşı Yeganə Səmidov və bacısı Zərif Əliyeva müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Hər üç xəsarət alan şəxs dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb, fakt araşdırılır. Mən çıxdım yoluma çıxanda gördüm o yandan bir maşın bəh gəlir. Gördüm bəh gəlir. Biz ki, görüb, bu arada 30 metrdə, 40 metrdə tormuzu vurdu, düz üstümə gəlir. Yani. Ben bir fana qaçırdım, burada toqmuşdu, bir burada. Ben önce öz yolum deyildim. Siz vurdum, kətdən çıxırdınız? Kətdən çıxdım, şey gidiyordum. Siz xəsarət almadınız? Yox, mən maşının şarı var da, Mercedes'in şarı açıldı, mənə vurdu. Öz yolu ilə gəlseydi, gedib gedərdim. Mən sağ yolu da mənə vurdum.